Əməkdar artist Röyə Ayxanla müğənni Nadir Qafarzadə arasında qalmaqal yaşanıb. Axşamazın məlumatına görə, Röyə bir müddət əvvəl belə bir açıqlama vermişdi. Dünən mənə bir söz dedilər, hirsimdən az qala həmin adamı öldürəcəkdim. Həyatımda ikinci dəfədir belə sual verirlər. Birinci 12 il bundan əvvəl demişdilər, mənim qohumumun yaxşı səsi var. Dedilər ki, köməkli edin, yaxşı səsi var. Amma ona pis şeylər təklif edirlər. Dedim ki, stop elə. Siz bizim sənətimizi necə ucuzlaşdıra bilərsiniz? İncimesinlər, Rəqsanənin yoxsa Nadirin sözləri ilə belə nəticəyə gəliblər. Hərrənin öz yeri var, bizim sənəti yerə vurmasınlar. Deməli, mən pis təkliflərə görə röy olmuşam, giz-giz danışırlar. Onun bu sözlərinə Qafarzadə Xəzər mağazını açıqlamasında cavab verib. O bildirib ki, röyə haqsızdır. Mənim subyektiv fikirlərim var, onu heç kimlə bölüşmək istəmirəm. Hər kəs ona hörmətlə yanaşsın. Röyə özü də bilir ki, belə şeylər var. Röyə adını çəkməmişəm. Hamı bilir, belə şeylər var. Kimi aldadırıq? Bu röyadan, rəqsanədən gəlməyib. Nə qədər ki səhnə var, bu belə də davam edəcək. Mənə elə gəlir ki, röya da oğluna müğənni almayacaq. Özü çəkdiyi əziyyətləri istəməz ki, oğlu da, gəlini də çəksin. Nadir ifaçıların sponsorlarından da söz açıb. Doğrudan da müğənniyə pul bıraxan sponsorlar var. Amma dırnaq arası sponsorlar da var. Kör də bilir ki, balıq şordur.